Salam. Mingəçevir Dövlət Universitetinin Pedaqoqika və Psixologiya kafedrasının baş müəllimi Cabbarova könlü. Fənnimiz sosial pedaqogika, ixtisasımız məktəbəqədər təlim-tərbiyə. Bugünkü mövzumuz isə tərbiyənin sosial pedaqoji məsələləridir. Bugün əhatə edəcəyimiz məsələlər aşağıdakılardır. Danışacağıq bugün tərbiyənin sosiologiyası və sosial pedaqogikada tərbiyə məsələlərindən, sosial tərbiyənin istiqamətlərini vurğulayacağıq, onların problemləri və vəzifələrini qeyd edəcəyik və nəhayət sosial tərbiyə prosesinin idarə olunması, yəni pedaqoji kvartet anlayışına aydınlıq gətirəcəyik. Yadınızdan ise ötən dərsimizdə biz təhsilin sosiologiyasından danışmışdıq. Qeyd edirdik ki, təhsilin sosiologiyası bir istiqamət sahə kimi sosiologiya elminin sahəsi hesab olunur. Bugün də yenə də sosiologiya elminin sahəsi olan tərbiyə sosiologiyasından ətraflı danışacağıq. Ümumiyyətlə tərbiyədən danışırıqsa, gəlin ilk öncə tərbiyə tərif edək, yadımıza salaq, hatırlayaq, pedagogikada və yaxud da məktəb pedagogikasında və yaxud da pedagogikanın digər sahələrində tərbiyəyə necə tərif verirdik? İlk öncə onu deyək ki, tərbiyə dedikdə yaşlı nəslin əldə etdiyi bilik, bacarıq və təcrübənin gənc nəslə ötürülməsi prosesi kimi başa düşürük. Və yaxud da deyirdik ki, davranışı istənilən formaya salmaq üçün aparılan fasiləsiz müqəşəkdir, məqsəd yönlü bir pedagoji prosesdir. Ümumiyyətlə, tərbiyə nə vaxt yaranmışdır sualı çıxır gözümüzün qarşısında, canlanır. Ümumiyyətlə, tərbiyə insan cəmiyyəti yarandığı ilk dövrdən meydana gəlmişdir. Və tərbiyədən danışırıqsa, onun ilk prinsipləri və metodları deyə bilərik ki, xalq pedaqogikasında formalaşmışdır. Elmi nəzəri və elmi metodik səviyyələrdə tərbiyə prosesinin mahiyyəti, məzmunu, metodları və təşkili kimi önəmli problemlər məhz xalq pedaqogikasında öyrənilmişdir. Tərbiyəyə qeyd etdiyimiz kimi müxtəlif elm sahələrindən yanaşmaq olar. Əsasən də pedaqogika elmi sahəsində qeyd edə bilərik ki, pedaqogikada tərbiyə insanın bu və ya digər ictimai rolun icrasına hazırlamaq məqsədi ilə tarixən qazanılmış sosial təcrübənin bir nəsildən digərinə ötürülməsi prosesi kimi mənalandırılmışdır. Tərbiyənin sosiologiyası isə müəyyən konkret tarixi şəraitdə tərbiyənin sosial determinasiyası və sosial funksiyaların qanun uyğunluqlarını öyrənən elm sahəsidir. Bu tərifə diqqətlə baxsaq, görərik ki, bizim fikrimizcə bir cəhət diqqəti dərhal cəlb edəcəkdir. Burada tərbiyənin sosiologiyası, tərbiyənin sosial determinasiyası və sosial funksiyalarını sosial-iqtisadi formasiyalar miqyasında deyil, demək olar ki, konkret tarixi şəraitdə öyrənir. Məhz sosial pedagogika üçün məsələnin belə qoyuluşu da nəzəri metodoloji baxımından xüsusi əhəmiyyətə malik olmuş olur. Onu qeyd edək ki, tərbiyə məsələləri məhz məktəb pedaqogikasında, tərbiyə sosiologiyasında, sosial pedaqogikada müxtəlif prizmalarında tərbiyə məsələlərinin yanaşılmışdır. Tutalım ki, məktəb pedaqogikasında tərbiyə məqsəd yönlü proses kimi açıqlanır. Bu prosesdə ilk növbədə məktəbin rolu xüsusi olaraq vurğulanır. Tərbiyənin sosiologiyası üçün də bu cəhət demək olar ki, vacibdir. Hətta deyərdim, çox əhəmiyyətlidir. Lakin sosioloji anlamda tərbiyə yalnız məqsəd yönlü pedaqoji fəaliyyətlə məhdudlaşmır. Tərbiyənin sosiologiyası üçün bu baxımdan başlıca məsələlərdən biri tərbiyə olunanların şuur və davranışına bu və ya digər dərəcədə təsir göstərən şəraitin idarə olunması, həmin şəraitin cəmiyyətə lazım olan tərbiyə effektini təmin etməkdən ötürü onun optimallaşdırılması, optimal, yəni daha uyğun sistem kimi təşkili ilə demək olar ki, bağlıdır. Sosial pedaqogika bu tədqiqatlara məhz istinad edərək, təkcə tutaq ki, məktəbin deyil, bütövlükdə
demək olar ki, cəmiyyətin tərbiyə imkanlarını öyrənir. Sosial tərbiyənin sistemli təhlilinə xüsusi əhəmiyyət verir. Beləliklə, qeyd edə bilərik ki, sosial pedagogika məhz şəxsiyyətin müxtəlif tipli ola bilər. Profilaktik, reabilitasiya, yenidən tərbiyə institutları və s. Sosial tərbiyə sahəsində işin xüsusiyyətlərini təhlili də bu baxımdan çox aktual hesab olunur. Sosial pedagogika məhz şəxsiyyətin şəhərdə və kənddə müxtəlif regionlarda, müxtəlif sosial qruplarda formalaşmasının xüsusiyyətlərini öyrənir. Onları bu xüsusiyyətləri, sosial tərbiyənin xüsusiyyətlərini milli, regional, munisipal, yəni bələdiyyə və lokal səviyyələrdə sistemli təhlil edir. Onların tərbiyə prosesində nəzərə alınması yollarını müəyyənləşdirir. Və məhz bu araşdırmaların nəticələri tərbiyə işinin məzmununu və sisteminin müəyyənləşdirilməsində tərbiyə işi metodikasının təkmilləşməsində demək olar ki, mühüm rol oynamış olur. Keçək indi isə planımızın, mövzumuzun ikinci planımızın ikinci bəndinə. Orada qeyd etdik ki, sosial tərbiyənin istiqamətlərindən danışacağıq. Əsasən problemlərini və vəzifələrini xüsusi olaraq aydınlaşdıracağıq. Yadınızdansa biz ümumi pedaqogikanı sizinlə keçəndə orada tərbiyənin sahələrini, istiqamətlərini, məzmunun tərkib hissələrini xüsusi olaraq vurğulamışdıq. Bura daxil edib tutalım əxlaq, əqli tərbiyə, estetik tərbiyə, fiziki tərbiyə, ekoloji, hüquq, siyasi və s. istiqamətlər. Məhz bunu da biz bugün sosial tərbiyənin istiqamətləri ilə əlaqələndirəcəyik və qarşılıqlı şəkildə hər birinə aydınlıq gətirəcəyik. Başlayaq ilə birinci hərbi vətənpərvərlik tərbiyəsindən və gənclərin Azərbaycan ordusuna hərbi xidmətə hazırlanmasından. Yadınızdadırsa, biz ümumi pedagogikada bu barədə vətənpərvərlik, qonaqpərvərlik, doğuculuq, dizilik haqqında məhz əxlaq tərbiyəsində danışmışdıq. Vətənpərvərlik tərbiyəsi 90-cı illərin xüsusilə ikinci yarısında Azərbaycan Milli Televiziyası və Radiosunda bu istiqamət, yəni vətənpərvərlik motivləri yeni anlamda səslənməyə başlamışdı. Burada bir xüsusi leitmotiv var idi. Qeyd olunurdu ki, torpaq əgər uğrunda ölən varsa vətəndir və bunu əsas götürərək bu istiqamətdə baxışlar demək olar ki, müsbət dərəcədə dəyişmiş olmuşdu. Vətənpərvərlik, hərbi vətənpərvərlik tərbiyəsinin müəyyən fənlərin tədrisi, məktəbdə fənlərin tədrisi zamanı xüsusi olaraq həyata keçirmək olar. Bu, oxu dərslərində ədəbiyyat və tarix fənlərinin dərsləri zamanı, yəni bu fənlərin imkanları son dərəcədə böyükdür. Və onu da qeyd edək ki, məktəbdən şagirdlərin hərbi vətənpərvərlik tərbiyəsi hərbi həyatın tələblərə uyğun qurulmalı və sistemli aparılması ön plana çəkilir. Pedaqogikada onun sistemi aşağıdakı kimi müəyyənləşdirilə bilər. Bu, məhz təlim formalarının təşkili zamanı, sinifdən xarici təşkili formaları zamanı və məktəbdən kənar təşkili formaları zamanı. Hərbi vətənpərvərlik tərbiyəsinin təlim formaları məhz dərsdir, ibtidai hərbi hazırlıq üzrə fakültativ məşğələlərdir, çöl məşğələləri hesab olunur. Hərbi vətənpərvərlik tərbiyəsinin sinifdən xarici təşkili formaları isə hərbi idman oyunları, döyüş haqqında söhbət, muzeylərə, klublara gedişlər, hərbi dərnəklər, müharibə veteranları və hərbiçilərlə görüşlər, hərbi mövzuda söhbətlər, məruzələr ola bilər, hərbi mövzuda disputlar, debatların təşkili, hərbi motivli bədii əsərlərin müzakirəsi,
vesaire. Hərbi vətənpərvərlik tərbiyəsinin məktəbdən kənar təşkili formaları isə hərbi mövzuda səhnə əsərlərinin və kino filmlərinin tamaşaların təşkili, hərbi yürüşlər, hərbi vətənpərvərlik məktəbi, müdafiə idman düşərgələri, hərbi hissələrə və döyüş yerlərinə ekskursiyalar vəsairələri qeyd etmək mümkündür. İkinci istiqamətimiz isə şəhər və kənd həyat tərzi və tərbiyənin sosial pedagoji məsələləri. Yadınızdan isə ötən mövzularımızda biz məsələn şəhər, kənd və qəsəbə həyat tərzi barəsində danışmışdıq. Yəni şəxsiyyətin sosiologiyasına, sosiallaşmasına təsir edən amillər içərisində idi bunlar. Və xüsusi olaraq burada qeyd etmişdik ki, əgər biz bu həyat tərzindən danışırıqsa, burada şəhərin və kəndin tipindən, infrastrukturundan, regionun etnososioloji xüsusiyyətlərini, folklorunu, əhalinin adət və ənənələrini, əmək və məişət xüsusiyyətlərini, norma və dəyərlərini, təhsil və ixtisas səviyyəni, asudə vaxtın sahəsini xüsusi olaraq ayırd etməyi məsləhət görmüşdük. Məhz bu amillər şəhər və kəndin həyat tərzini sadəcə olaraq səciyyələndirmir, həm də uşaqların tərbiyəsi prosesində bilavasitə deyə bilərik ki, əks olunur. Sosial tərbiyə prosesinin sistemli təhlili, onların ətraflı öyrənilməsi zəruri surətdə yəni bunu tələb edir. Növbəti istiqamətimiz bazar iqtisadiyyatı və iqtisadi tərbiyədir. Bu, məhz pedagogikada iqtisadi tərbiyə ilə uyğunlaşdırılır. Burada biz ilkin iqtisadiyyata aid mövcud olan təsəvvürləri, anlayışları daha aydın formada izah etməyə çalışırıq. Ən azından burada alıcı-satıcı münasibətləri, alıcı-satıcı rolları üçün zəruri olan ünsiyyət mədəniyyətinin aşılanması, iqtisadi tərbiyənin özünə məxsus vəzifəsi kimi məhz burada xüsusi qeyd olunur. Burada son zamanlar bizim leksikonumuza yeni iqtisadi terminlər daxil olmuşdu. Bura məsəl üçün deyə bilərik devalvasiya sözünü, burada aydınlıq gətirməliyik uşaqlara, üzən məzənnə kəlməsini daha ətraflı izah etməliyik və s. Növbəti demək ki, bizim istiqamətimiz şagirdlərin ideya siyasi tərbiyəsidir. Burada siyasi təfəkkürün və siyasi mədəniyyətin formalaşdırılmasını xüsusi olaraq qeyd edə bilərik. Şagirdlərin Azərbaycan Respublikasının konstitusiyasını öyrənməsi, vətəndaşların və özlərinin hüquq və vəzifələrinin azadlıqlarını ətraflı bilməsi, dövlət atributlarına hürmətlə yanaşması, siyasi mədəniyyətinin formalaşması üçün məhz bu istiqamət xüsusi rol oynayır. Növbəti istiqamətimiz isə məhz əməyin sosial əmək tərbiyəsidir və peşə yönümlü məsələləridir. Burada əgər biz peşə yönümündən danışırıqsa, peşə seçimində hətta müasir dövrümüzdə də hələ də valideynlərin rolunun olduğunu xüsusi olaraq vurğulaya bilərik ki, prestijli peşələr anlayışının əmələ gəlməsində məhz ailənin iddia səviyyəsi, təəssüf ki, deyə bilərik ki, özünə məxsus şəkildə rol oynayır. Məktəb məsələ çox vaxt bu bir tərəfli meyilləri deyə bilərəm ki, məharətlə neytrallaşdıra bilmir. Növbəti nə demək istiqamətimiz sosial ekologiya və ekoloji tərbiyə. Yadınızdadırsa, biz ekologiya deyirdik ki, ilk dəfə bu kəlmə Moro tərəfindən 1860-cı ildə işlənilmişdi. Elmi səviyyədə isə 1860-cı ildə, 66-cı ildə Hekel tərəfindən irəli sürülmüşdü. Məsələn, etimologiyasına görə tərcümədən o demək oikos kəlməsindən götürülmüşdü. Buradan məskan, təsərrüfat kimi, ev təsərrüfatı kimi tərcümə olunurdu. Burada ətraf mühitə hürmətlə yanaşmaq,
onlara sosial ekoloji ve ekoloji tərbiyə məsələləri dövrün ən qlobal problemlərindən biri kimi diqqət mərkəzində həmişə saxlanılmalıdır. Ətraf mühitə qayğı və cəmiyyətin həyat fəaliyyəti sahələrində hər birində başlıca funksiyaya çevrilməsi haqqında məlumatlar verilməlidir. Təbiətin ekologiyası və insanın ekologiyası, ekoloji tərbiyə məhz bu əsasda, yəni ki, aparılmalıdır. Növbəti istiqamətimiz dini sosiologiyadır və dini tərbiyə məsələləridir. Burada biz danışacağıq. Demək, biz bilirik ki, din dövlətdən ayrıdır. Məhz dini tərbiyə Azərbaycan Respublikası xalqının milli xüsusiyyətlərini və dəyərlərini özündə əks etdirən, dünyəviliyə əsaslanan təhsil sistemi, yəni ki, Azərbaycan Respublikasında mövcuddur. Bu dəyərlər içərisində məhz İslam dəyərləri də özünə məxsus yer tutmuş olur. Onu qeyd edə bilərəm ki, 90-cı illərdə nəşr olunmuş bir çox dərsliklərdə, xüsusilə də ibtidai məktəb dərsliklərində İslam dəyərləri, məsələləri, tutalım Qurani Kərimdən böyük tərbiyə və əhəmiyyətə malik olan Məhəmməd Peyğəmbərin müdrik kəlamları və s. xüsusi olaraq işıqlandırılır. Bir cəhət şərhsizdir ki, məsələn, məktəblərdə İslam dəyərlərinin öyrədilməsinin məzmunu və sistemi hələ qəti müəyyən olunmasa da, bu sahədə əldə edilmiş uğurlar xüsusi olaraq əlamətdardır. Hal-hazırda uşaqların dini tərbiyəsində əsas rolu əlbəttə ki, ailə oynayır. Dinə münasibət baxımından ailələrin özlərinin də müxtəlif tiplərini fərqləndirmək olar. Onların sırasında dindar ailələri xüsusi qeyd etmək olar. Elə bu ailələrdə də uşaqların dini tərbiyəsi ilə ardıcıl məşğul olurlar. Növbəti demək istiqamətimiz burada bir yerdə qeyd olunub, amma ayrı istiqamət kimi qeyd edək, qeyri-formal uşaq qrupları və çətin uşaq problemi. Çətin uşaq dedikdə, müasir məktəbdə çətin uşaqlar problemi ilə çox tez-tez rast gəlirik, rastlaşırıq. Çətin uşaqların müxtəlif təsnifatları məlumdur. Onların küçə mühitində münasibətlərinə görə ümumi şəkildə iki yerə ayırmaq. Bəlkə də sosial tərbiyə metodikası kontekstində daha səmərəli olardı. Demək, birinci qrupa daxil olan uşaqlar məktəbdə intizamsızlıq edirlər, müəllimlərə yerli-yersiz cavab qaytarırlar, təlimdə geri qalırlar, romantik münasibətlərə meyil göstərirlər, yalan danışırlar, yoldaşlarını aldadırlar. Lakin onlar küçədə qeyri-formal uşaq qruplarına qoşulmurlar. İkinci qrupa aid etdiyimiz uşaqlar isə bilavasitə küçə, yəni həyət qruplarına qoşulan və onların qayda qanunları ilə oturub duran şagirdlərdir. Məktəb təcrübəsi göstərir ki, məhz şagird qeyri-formal qruplara qoşulanda deyərdik ki, sözün əsl mənasında çətin uşağa çevrilir. Sosioloji və sosial-psixoloji tədqiqatlardan aydın olur ki, ailənin nükleyarlaşması şəraitində ailədən kənar ünsiyyətin rolu da məhz artmış olur. Sonra danışa bilərik uşaq cinayətkarlığından və hüquq tərbiyəsindən. Mütəxəssislər qeyd edirlər ki, cinayət törətmiş yeniyetmələrin məktəbdə oxuyarkən təlim fəaliyyətinin xüsusi şərtləri fərqli olur. Müəyyən olunmuşdur ki, təlimə marağın itirilməsi onların hamısı üçün tipik haldır. Kollektiv işdə onlar iştirak etmirlər, özlərini məktəbdə daha çox yad adam kimi aparırlar, günlərin çox hissəsini qeyri-formal
uşaq qrupları ilə birgə keçirirlər və s. Mütəxəssislər qeyri-formal uşaq qruplarından ümumiyyətcə danışarkən onların yaş xüsusiyyətlərinə xüsusi diqqət cəlb edirlər və xüsusi statistik göstəriciləri sizə gətirmək istəyirəm. Aparılan tədqiqatlardan məlum olmuşdur ki, qeyri-formal uşaq qruplarının üzvlərindən yarıdan çoxu 14-17, 1/3 hissəsi 18-20 yaşında olan oğlan və qızlardan ibarətdir. Bu cəhət cinayətin xarakterində də özünü aydın göstərmiş olur. Xüsusən də cinayətkarlığa məhz yeniyetmələr cəlb olunurlar. Bu isə ümumi faiz etibarilə 70-75% göstərici kimi ön plana çəkilir. Bunlar əsasən 14 yaşlılar, 16-17 yaşlılar 42% təşkil edir və cins baxımından isə daha çox oğlanlar cəlb olunmuş olurlar. Sonra isə danışaq sizinlə gənclərin ailə həyatına hazırlanmasından bu xüsusi olaraq mənəvi tərbiyənin tərkibində gedəcəkdir və bu istiqamətdə daha çox ətraflı tədqiqat aparmış müasir pedagoglarımızdan biri Professor Akif Abbasovdur. Onun məktəbləri ailə həyatına hazırlamağın nəzəriyyəsi və təcrübəsi istiqamətində apardığı tədqiqatlarda gənclərin ailə həyatına hazırlanması üzrə işin məzmunu siniflər üzrə paylaşdırılmışdır. Bu 5-7, 8-9 və 10-11 siniflərdir. Tutalım ki, 5-ci, 7-ci siniflərdə ailə həyatına hazırlaşmaqdan danışırıqsa, burada davranış mədəniyyətindən, tutalım təmiz, səliqəli, zövqlə geyinmək, düzgünlük, qarşılıqlı münasibət mədəniyyəti və s. Tutalım ataya və anaya hürmət, məhəbbət hisslərini daha artırmaq, mənzili qaydaya salmaq, otağı yığışdırmaq, həyat bacada gücü çatan tapşırıqları yerinə yetirmək, meyvə və bostan bitkilərini konservləşdirmək, mürəbbə, pirojna, tort, kökə, qutab kimi şirniyyatlar bişirmək, körpəyə qulluq göstərmək, vərdişlərini aşılamaq, nisbətən asan başa gələn xörəklər, eləcə də salatlar hazırlamaq və s. Artıq 8-ci, 9-cu siniflərdə isə özündə şəxsi ləyaqət hissinin tərbiyə olunması qayğısına qalmaq, ailə həyatına hazırlıq məqsədinə xidmət edən 5-ci, 7-ci siniflərdə bu işin məzmununa daxil olan vəzifələrin daha da inkişaf etdirilməsi, müstəqil yaşamaq üçün zəruri sayılan bacarıq vərdişlərə yiyələnmək və s. Artıq böyük yuxarı siniflərdə isə 10-cu, 11-ci siniflərdə hər tərəfi ünsiyyətin zəruri sayılan səcəvi əlamətlərini mənimsəmək, tutalım oğlanlarla qızlar arasında dostluq münasibətlərini inkişaf etdirmək, ismət, şərəf və şəxsi ləyaqət hisslərini başa düşmək və s. kimi demək, xüsusiyyətləri özündə şagirdlər ehtiva etməli və hazırlamalıdırlar. Beləliklə, bu demək şagirdlərin ictimai, siyasi, hüquqi, iqtisadi, ekoloji və s. tərbiyəsi deyə bilərik ki, onların bir şəxsiyyət kimi formalaşması vəzifəsinin ayrılmaz tərkib hissəsidir və ancaq şəxsiyyət baxımından araşdırılmalıdır. Sosial tərbiyənin psixoloji və pedagoji effektləri də məhz bu yönündə dəyərləndirilməlidir. Gecə indi isə üçüncü istiqamətimizdə. Burada biz pedagoji kvartetdən danışacağıq. Pedagoji kvartet deyiriksə, bura məktəb pedagoji kvartetindən danışacağıq. Yəni, pedagoji fəaliyyətdə kvartet bilirik dördlük deməkdir. Biz ümumi pedagogikada üç bucaqdan danışırdıq. Burada məktəb ailə ictimaiyyətdən danışırdıq. Burada isə sosial pedagogikada isə məhz kvarteti vurgulayacağıq. Kvartet dedikdə isə dördlük deyiriksə, burada məktəb, ailə, əmək kollektivləri və ictimaiyyəti xüsusi olaraq
qeyd eləyəcəyik. Onların hər birinin uşaqların sosial tərbiyəsində öz yeri, imkanları və yəni ki bunların öz imkanları və funksiyaları mövcuddur. Pedaqoji kvartet özünə məxsus bir sistemdir və onun hər bir tərkib hissəsini məhz həmin sistemin funksiyaları baxımından araşdırmaq daha zəruri olardı. Bu sistemdə bir əlaqələndirici həlqə mövcuddur. Bu da əlbəttə ki, bunların içində əlaqələndirici həlqə kimi məktəbi xüsusi olaraq qeyd edə bilərik. Məktəb özünün funksiyalarını hər tərəfli yerinə yetirmək üçün istər ailənin, istər əmək kollektivlərinin, istər də ictimaiyyətin imkanlarını arxalanır, cəmiyyətin tərbiyə imkanlarını həmin sistem daxilində həyata keçirir. Məktəb ailə bir-birinə, yəni bu pedaqoji kvartet sistemində ailə həlledici rol oynasa da, məktəbin ailə ilə əlaqələri nəinki qırılanda, həm də sadəcə olaraq zəifləyəndə məktəb özünün tərbiyə funksiyasını yerinə yetirə bilmir və yetirə də bilməz. Önəmli faktları xatırlayaq. Məsəl üçün, tutalım, şagird yaxşı oxuyanda, səylə çalışanda, intizamlı olanda onun valideynləri çox vaxt nə müəllimlərin, nə də sinif rəhbərinin yadına belə düşmür. Sinif rəhbəri və müəllimlər onlarla bu və ya digər səviyyədə əlaqə saxlayanda da bu ən yaxşı halda formal xarakter daşıyır. Şagird necə deyərlər, pis oxuyanda, tez-tez dərs buraxanda, intizamsızlıq edəndə isə valideynlər öz-özünə yada düşür. O, pedaqoqanın uğurlarına əsaslanıb valideynlə əməkdaşlıq etmək şagirdin tərbiyəsi sahəsində birgə elmi metodik proqram işləmək əvəzinə asan yola gedir, şikayət etməklə kifayətlənmir, valideyni yerli yersiz hətta deyərdim danlayır, uşağı sinifdə saxlayacağı ilə hələ üstəlik bir hədəliyir. Bu, belə deyək də, üzdən iraq üsulların təhlili isə aydın şəkildə göstərir ki, onlar təkcə faydasız deyil, həm də zərərlidir. Müəllim və ya sinif rəhbəri bu yolla məktəblə öz arasında belə deyək, obrazlı desək, çin səddi yaradır. Belə hallarda valideynlərin bir çoxu məktəbə getməyə əslində cəzalandırma vasitəsi kimi mənalandırırlar. Məktəbin əmək kollektivləri ilə, ictimaiyyətlə əlaqəsini qeyd edim. Azərbaycan pedaqoqikasında bazar iqtisadiyyatı şəraitində əmək kollektivləri kimi hami təşkilatların rolu xüsusi olaraq qeyd olunur. Nurəddin Kazımov, Əli Heydər Həşimovun dərsliklərində göstərildiyi kimi məktəbin əmək kollektivləri ilə əlaqəsinin mühüm istiqamətlərindən biri məhz məktəblərin hami müəssisələrə təhkim edilməsidir. Hami müəssisələrin məktəblərin maddi demək bazasının möhkəmləndirilməsinə, kabinetlərin texniki vasitələrlə deyərdim, təchiz olunmasına, məktəblərin təmirinə xüsusi qayğı göstərilməlidir. Mən xüsusi olaraq məktəbin polis uşağı otağı işçiləri ilə əlaqəsi haqqında danışmaq istəyirəm. Mən onu qeyd edeyim ki, məktəbin ictimai təşkilatlarla əlaqəsi kontekstində məhz polis uşaq otaqları işçilərin fəaliyyəti son dərəcədə önəmlidir. Nurəddin Kazımov, Dəri Heydər Həşimov da qeyd edirlər ki, şagirdlərin pedaqoji nəzarətsizliyini və qanun pozuntularının qarşısını almaqda məhz onların böyük əhəmiyyəti var. Onlar çox böyük işlər görürlər. Məktəb bir qayda olaraq çətin uşaqlar problemi və onların vasitəsilə ilk növbədə ailəyə və ailə vasitəsilə isə uşaq və yetimlərə təsir göstərirlər. Məktəbin polis uşağı otağı ilə qarşılıqlı əlaqənin məzmunu və sistemi nədən ibarət olmalıdır? Bir sual çıxır qarşımıza. Bu köklü suala hüquqi prinsiplər əsasında cavab verilsə də, onlar sosial pedaqoji baxımından hələ demək olar ki, açıqlanmayıbdı. Polis uşaq otağı inspektoru bir tərəfdən inzibati orqan işçisidir. O məktəbə polis zabiti kimi gəlir və inzibati orqan işçisi səlahiyyəti ilə
fəaliyyət göstərir. Digər tərəfdən isə polis uşaq otağı inspektoru həm də ilk növbədə tərbiyyəçi hesab olunur. Azərbaycan pedagogikasında onun bir tərbiyyəçi kimi xüsusiyyətləri demək olar ki, hələ öyrənilməyib. Şagirdlərin hüquq tərbiyəsində də məhz polis uşaq otağı inspektoru önəmli rol oynayır. Bir də bəzi tələbələrimizə təəccüblü gələn məhz məktəbin mənzil istismar demək ki, idarələri nəzdində məktəbdə məktəbə ailəyə qarşılıqlı yardım şuraların əlaqələndirilməsidir. Bəzi ümumiyyətcə mənzil istismar idarələri nəzdində məktəbə ailəyə qarşılıqlı yardım şuraları fəaliyyət göstərir. Bu şuraların fəaliyyəti çox cəhətli hesab olunur. Onların vəzifələrini burada qeyd etmişəm. Demək, birinci vəzifəsi ayrı-ayrı iri binalarda, məhəllələrdə fəal valideynlərdən ibarət məhəllə valideyn komitələri təşkil etməkdir. İkinci vəzifə mənzil istismar idarəsinin ərazisində olan küçə və həyətlərin abadlaşmasına nəzarət etməkdir. İdarənin ərazisində gigiyena qaydalarının gözlənilməsinə nəzarət etməkdir. Uşaq və yeniyetmələrin sinifdən kənar işlərinin təşkili məsələlərinə geniş valideyn kütləsi cəlb etmək, öz ərazisində olan valideyn komitələrinin və hami təşkilatların fəaliyyətinə rəhbərlik etməkdir. Məhz mənzil istismar idarələri bu vəzifələri sosial-pedagoji ölçülərlə yerinə yetirə bilirlər. Amma təəssüf ki, əksər hallarda özlərinin müvafiq vəzifələrini nəinki yerinə yetirmirlər, həm də onları sadəcə olaraq belə deyək, heç qiymətləndirmirlər də. Bir cəhət də qeyd edim ki, pedagoji ədəbiyyatda mənzil istismar idarələri nəzdində məktəbə ailəyə qarşılıqlı yardım şurasının uşaqların tərbiyəsi sayəsində əhəmiyyəti vurğulansa da xüsusi olaraq onun işinin məzmunu və həyata keçirilmə mexanizmi təəssüf ki, sistemli öyrənilməmişdir. Şuranın üzvlərinin məktəb valideyn komitələrinin sədri, yaşayış yerlərində uşaqlarla iş aparan pedagoji təşkilatçı, polis şöbəsinin işçisi, həmin müəssisənin deyərdim nümayəndəsi və s. hüquq və vəzifələri də sosial pedagoji ölçülərlə ətraflı açıqlanmamışdır. Bugünkü dərsimiz, video dərsimiz bu qədər. Ümid varam ki, kifayət qədər məlumat çatdıra bildim. Hansısa məsələlər qaranlıq qalarsa, mənimlə əlaqə saxlayıb suallarınızı verə bilərsiniz. Mənim sizə deyəcəyim bugünlük bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.